Nə olub sənə? Heç nə olmayıb, çəkil. Mən Ülkəri bu evə gəlin gətirmək istəyirəm. Bir kişinin qızı mənim evimdə gəlin ola bilməz. O qədər adam sənin gəlişini gözləyirdi. Kim gözləyirdi ha? Mən gözləyirdim. Sən bilirdin ki, Fərid Arifin qızı ilə evlənmək istəyir. Mən sənə dedim, sən heç nə edə bilməyəcəksən. Elə bilirsən, xəbərim yoxdur. Yeri gəlsə qaçırdacam səni. Ögey ana serialı bu axşam saat 21:15-də.